Əzabudentlər, bir neçə məlumatı diqqətlə çatdırmaq istəyirəm. Bunlardan birincisi plan yerlərinin artırılması ilə bağlı məsələdir. Ümumilikdə 4000 yerin artırılması gözlənilir. Yəni bu 1, 2, 3, 4 və 5-ci qruplar üzrə toplamda 4000 yerdir. Yəni hər qrupa 4000 yer deyil. Təbii ki, bunun müsbət təsiri olacaq ki, e, ixtisaslağa qəbul olmaq üçün əlavə yerlərin olması balların nisbətən düşməsinə təsir edəcək. İkinci məsələ qruplar üzrə ballar enəcəkmi, qalxacaq mı tipli çox tanışlanmış mövzuyadır. Cavab olaraq bunu bal statistikası çıxanda, yəni avqust ayının əvvəllərində təxminən ilk həftəsindən sonra, yəni biləcəyik. Abituriyent 4 üçünalında isə universitetlərin ixtisasların plan yığılğı, hər ixtisas üçün ayrılmış yer sayıları və həmin ödənişli olan ixtisasların qiymətləri haqqında məlumat çıxacaq. Bax bu 2 jurnal və əvvəlki ilin, yəni 2021-ci ilin keçid balları, bax bu 3 statistik məlumata baxaraq ixtisas seçimi edəcəksiniz. İxtisas seçimi edərkən təbii ki bu məlumatlar sizin üçün istiqamət almaqda faydalı olacaq. Keçid balları heç vaxt dəyişmir deyə belə bir şey yoxdur. Ola bilər ki, ixtisasların keçid balları düşsün və ya yuxarı taksın. Bu həm il, həm ixtisası seçəcək abituriyentlərin daha çox yönəldiyi ixtisaslara ballı çox olan abtuqetlər hansı ixtisasları daha çox yazıqlarsa, həmin ixtisasların artmasına, ballının artmasına səbəb olur. Ümumiyyətlə deyə bilərik ki, hər ixtisas üzrə, hər ixtisas qrupu üzrə əsas ixtisasların ballarında fantastik enmə olmuş. Yəni 3-cü qrupun əsas ixtisası və yoxsa ki 1-ci qrupun əsas ixtisaslarında dəhşətli bal enməsi olmuş. Həmin məqamda da ola bilər. Daha sonra da ikinci qruplarda vəziyyət necə olacaqla bağlı çox sövhüşlənilən sualdır. İkinci qrupdakı e, demək ki, regionşünaslıq və beynəlxalq münasibətlər ixtisasının üçüncü qrupa keçməsi üçüncü qrupdan TC, yəni coğrafiyadan imtahan verən abituriyentlər üçün faydalıdır, çünki onlar özlərini rahatlıqla seçə biləcəklər. Bu ikinci qrupa mənfi təsir edir. Nə üçün? Çünki ikinci qrupda yerlərin e, sayının azalmasına gətirib çıxarır. Amma ümumi olaraq da biz ki ola bilər. Bütün universitetlərdə 2-ci qrup üçün neçə yer ayrıldığını bilmirik. 4-cü qruplarda vəziyyət keçən ilkilə demək olar ki, eyni olacaq deyə bilərik. Hətta o əlavə plan yerlər ayrılsa, müəyyən qədər balların düşməsi də gözlənilir. Amma bu dəyişəcək şey, ballar qalxacaq mı, ballar düşəcəkmi, necə olacaq sualından daha çox, siz hansı ixtisası seçmək istəyirsiniz, hansı ixtisas sizin üçün daha uyğundur, o ixtisası seçsəniz və ya hansı universitetdə oxuyacağınızı müəyyən etməyiniz sizlərə daha faydalıdır. E, yəni balın qalxacağını, düşəcəyini ümumiyyətlə qəbul bitdikdən sonra 2022-ci ildə hər hansı ixtisas üzrə, məsəl üçün hüquqşünaslıq ixtisasu üzrə qəbul olan ən sonuncu şəxsin keçid balı əsas götürüləcək. Yəni bu dəqiqə 2022-ci ilin ixtisaslar üzrə keçid balının nəçə olacağını heç kəs bilmir. Yəni çünki həmin ki ballar abituriyentlərin ixtisas seçimindəki təcrihlərinə, seçimlərinə görə məyindəşəcək. Balınız yüksəkdirsə o qədər problem yoxdur. Balınız orta və azdsa daha çox diqqətli olmağa çalışın. Təbii ki, stressli, həyecanlı dövüqlərdir. Düzgün ixtisas seçiminə, sevdiyiniz işlə məşğul olmağa yönəlin. Hər kəsə uğurlar olsun. Abundant 4 çırğınılı bal statistikası çıxan kimi sizlərə ətraflı məlumat paylaşacağıq. Növbəti videolarda görüşmək diləyirəm. Xoş istirahətlər.